şair özü danışdı, dedi, belə danışdı. Deyir, bir dənə şəhidin anası mənə dedi ki, balam haqqında bir dənə şeir yaz. Bunu deyim sizə, mən yazmamışdım bunu, amma deyirəm sizə. Bu 44 günlük şəhidimiz, bir dənə anası demişdi, balam haqqında şeir yaz, bu şairə demişdi. Deyirlər, o şair qardaşımız özü danışdı, mən bugün qulağı asırdım ona. Deyir, mən də oturdum yazmağa, gördüm yaza bilmirəm. Hələ hey çalışıram, yaza bilmirəm. Qoyuram, qələmi görürəm, gəlmir. Hacı Elşən Xəzər bunları yaxşı bilər, o şairlərimiz əyləşib aslan aşıq. Əzizimiz Tamerlan. Gəlmir də. Deyir ki, bir dənə məclisdə idim, bir nəfər deyir, yaxınlaşdı bir ruhaniyə, həmən ruhaniyə qayıtdı ki, mən şeir yazmaq istəyirəm. Deyir, mən də oturmuşdum həmən ruhaninin yanında. Mən şeir yazmaq istəyirəm, yaza bilmirəm. Deyir, o ruhani buna qayıtdı ki, get xanım Fatimiyə təvəssül elə. Deyir, xanım sənə dua eləsin Allaha. O dua eləsə yazarsan inşallah. Deyir, bu söz elə bildim mənə deyildi. Bobuşu şairə deyildi, ba. Bu deyə elə bildim elə mənə dedilər bu sözü. Heç deyir, o ruhaniyə də demədim, heç nə. Deyir, çıxdım, getdim evə. Gəldim, deyir, xanım Fatimiyə təvəssül elədim. Tanıyın xanım Zəhranı. Təvəssül eləyim bu gecə. Deyir, təvəssül elədim. Az da qalıb, deyir, şəhidin, deyir, dəfin şəhidin yasına. Təvəssül elədim, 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 hələ də yazılmırdı. Sabah daha getməliyəm, sabah getməliyəm şəhidin məclisinə. Gecə, deyir, bir yuxu gördüm. Gecə mənə həmən şəhid haqqında şeiri yarıya qədər oxudular. Həmən şeiri yarıya qədər oxudular. Deyir, həmən səslərlə, sözlərlə ayıldım. Həmən o yarını yazdım, davamında özüm qutardım. O şəhid də kim idi? Deyir, o şəhid də çox belə imanlı, ibadət eləyən, qüsül şəhadətinə icən almışdı, deyir. Bu, belə bir oğlan idi. Deyir, onu yazdım. Deyir, şeiri getdim, oxudum. Təvəssül eləyim bu gecə. Nə ya Rəbbəl aləmin, gəlmişik bu gecə, gəlmişik, ya Fatimə Təz-Zəhra. Əziz Peyğəmbərimiz belə buyurur, Ləv kənəl xuslu şəxsən ləkanət Fatimə, əgər gözəllik insan şəklində düşsəydi, mənəvi gözəllik insan şəklində düşsəydi, Fatimə olardı. Ondan sonra Peyğəmbər buyurdu, Bəlhiyə əğzəm, Fatimə ondan da gözəldi. Fatimə ondan da gözəldi. Çox gözəldi. Elə ki, diyanırdı, mehrabda namaz qılırdı, Allahdan mələklərinə gəlirdi. Yə mələikəti, ay mənim mələklərim, unzuru ilə əməti, mənim bəndəmə baxın, necə ibadət edir mənə. Tavarrəmət qədəmaha, ayaqları deyişmişdi ibadətdən, ayaq üstə dayanırdı, ibadət edirdi gecələr. İnşallah Allah bu gecə deyə, ya mələikəti, unzuru, ay mənim mələklərim, baxın xanım Fatiməni sevənlərə. Bu gecə kaş deyəydi biz üçün. Ya mələikəti, unzuru, mələylən, baxın necə yığışıblar xanım Fatimən əzamədisinə. Mələylər nazil olar. Ayə dedim ki, tətənəzzəl əleyhümul mələikə. Mələylər gələr bəzi vaxtlar nazil olar. Üç gün dalbadal salavat deyin xanım Fatiməyə hər gün. Hədis budur. Xanım Fatimədən dedi, kim üç gün dalbadal salavat desə mənə və Peyğəmbərə, Əbu Cəballah ləhul cənnə, layiq olsa, o salavata uyğun yaşasa, cənnət ona vacib olar. Bir nəfər sual verdi ki, ya Zəhra, bu diriliyi aiddir, yoxsa dünyavı deyişsən də, dedi, hələ dünyamızı deyişsək də, üç gün dalbadal salavat deyin, bu gecə deyin, sabah bürsün, hələ bu niyyətlə deyin. Qəlbimizi yönəldin məsumlara tərəfindir, yönəldin qəlbimizi. Axırıncı gecəmizdir mənim özümün. Bu il axırıncı gecəmdir ki, sizlə söhbət edirəm. Hər şeyi qoyun kənara, başlayın əhl-i beyti düşünməyə. İmkan varsa çətin anlarını düşünün. Kimi düşünəcəksiniz, özünüz bilərsiniz. Mən indi bilmirəm hansı məsumu düşünün. Özünüz bir dənə bir məsumun o çətin vəziyyətini düşünün, xatırlayın. Kim yadınıza düşdü, bilmirəm.
Kim yadıma düşdü? Mən bilirəm, amma hər evimizin yadına kimlərsə düşdü. Yadınıza düşmədi, yadınıza saldılar. Ünsiyyat qur indi o məsumla, bax indi. Ünsiyyat qur o məsumla. Biri deyim, İmam Sadiqin evində idim. Bunu deməmiş deyim, sən yadına saldın, yoxsa elə məsum sən yada saldı. Birinci o sən yada saldı ya. Gəldilər İmam Rıza edilər, ağa mənə dua eləyərsən. İmam Rıza baxdı ona, dedim, mən siz benim dua eləmirəm. Məsum, hansı məsumdur, ünsiyyatı indi ondan qur. O səni xatırladı, sən onu xatırladın. Ünsiyyatı saxlayın orada. Biri deyim, İmam Sadiqlə evində qonaq idim. Baxdım, ilahi və Rəbb, gecə elə ibadət edir. Elə ibadət edir. Səhər deyir, axırda qayıtdım İmam Sadiqə. Dedim, ağacan, sən də ibadət edirsən biz də. Biz hara, biz ömrü elə belə keçirdik də. Heç yaşamadıq ki ömrü. Heç yaşamadıq da ömrü. Ondan sonra İmam Sadiq ağa dedi ki, yo elə demə, sənin gecən də yaxşı keçdi. Dedi, ağa, mən gecə elə də bir ibadətim olmayıb, indi namazım öz yerində, ax, başqa belə xüsusi ibadətim olmayıb. Dedi, bir dənə yadıva sal, dedi, nə, dedi, gecə suzadın, dedi, bəli. Deyir, əlvə istəkanı aldın, suyu içmək istəyəndə birdən dayandın. Dedi, ağa, bəli. Deyir, orada Hüseyni yada saldın. Dedi, bəli. Ondan sonra üzvü tutdun kərb-i bəlaya, hə, belə deyək. Dedin, əssəlamu aleyk ya Əba Əbdillah. Salam verdin İmam Hüseynə. İndi hansı məsum özümüzün yadındadır. Salam verin qəlbimizdə mən məsuma. Salam verdiniz. Əzrət İmam Sadiq ağa deyir, sənin bu gecən yaxşı keçdi. Yaxşı keçdi. Çox çətin idi xanım Zəhraya. Peyğəmbərdən sonraki günlər. Çox əziyyət çəkirdi. Hələ hər yerdə Peyğəmbəri axtarırdı. Bilal Peyğəmbərin müəzzini idi, azan verəni idi. Bilal dedi, daha Peyğəmbər dünyasını dəyişəndən sonra mən azan vermirəm. Xanım Zəhra bir gün dedi ki, Bilalın azanını eşitmək istəyirəm, çağırın onu. Gəldilər, dedilər, Bilal azan ver, dedi, yo, vermirəm. Dedilər, xanım Zəhra deyib Bilal. Dedi, onu da verərəm, baş üstə xanım Fatımə istəyib. Xanım Fatımə o qara dərildən, əgər məndən, mən Bilaldan azan istəyir, canım qurban Fatıməyə. Gör kimləri axtarıb tapıblar, əhl-i beytə qurban olaram. Vallah irqlə, sima ilə deyil, qəlblə deyə, qəlblə, Bilalın qəlbi ağ deyə. Fatımə onun səsini eşitmək istəyir, xanım Fatımə. Bilal deyir, gəldi. Elə ki, əlini qaldırdı, Allahu Əkbər, Allahu Əkbər deyəndə deyirlə, xanım başladı ağlamağa. Səsi eşitdi, Peyğəmbərin anları yadına düşdü. Xanım elə ağlayır, elə ağlayır, elə ki gəldi çatdı, Peyğəmbərə şəhadət verdi, əşhədu ənnə, Peyğəmbərə şəhadət verəndə, deyirlər, xanım qəş elədi, yıxıldı, yıxıldı, deyirlər, Bilal dayandır azanı, dayandır, Bilal dayandı. Ondan sonra dedi, xanım yerdən qalxdı, dedilər, dedi ki, azanı davam eləsin, Bilal dedi, xanım, sənə qurban olaram, da qoyma deyim, mən deyə bilmirəm, sənin o halıbı görürəm, deyə bilmirəm da azanı. Deyə bilmirəm ki, Allah ustad Şəhriyara rəhmət eləsin, deyir, yıxılıb dinin evi, rehlət edib xətmi rəsul, çırpılıb din qapısı Həzrəti Zəhra başına. Sik dolub möhsini, banu özü də oldu şəhid, külələndi o zamandan bəri dünya başına. Göyərib Fatimənin surəti çün sili deyib, Vəli mismar yarası qaməti zəhranı əyib. Qəbzi ruh etmək üçün qabizi ərvah gəlib, salınıb şali əza Zeynəb-i suğra başına. Yandırıb Fatiməni dəhridə mismar yarası. Zəhra, canımız sənə qurban. Yandırıb Fatiməni dəhridə mismar yarası. Yox idi qardaşı, getmişdi cahandan atası. Zülmi ilə oldu şəhid dünyada möhsün balası. Seyli qəmi qüssə gəlib Həzrəti Həvra başına. Hey Allah, Allah, gəldim çatdım zikri müsibətə. Mənim axır gecəmdir. Mən də istəyirəm Allahdan gələn ildə yaşayayım ki, bu xanım Fatımədən danışma. Sən də istə məni üçün, mən də səndən acizanı istəyirəm. Özün üçün də istə. Özün üçün də istə. İstiğfar elə biraz.
5-10 saniye istiğfar elə qəlbində. Bütün günahları gətir gözünün qabağına. Gör hansı günahların yadına düşür. Estağfurullah Rabbi ve tuğma iləy. Estağfurullah Rabbi ve tuğma iləy. Estağfurullah Rabbi ve tuğma iləy. İmam Sadıq ağa deyir, bu gecədə bir tarix əsasən Şam namazından sonra, Məğrib namazından sonra anam dünyasını değişti. Gedin kömək elin Əliyə, Əli aşıqları. Bugün daha xanım Zəhrasız qaldız. Getdi xanım Zəhra dünyadan. Zəhrasız dünyanın nə mənası? Getdi xanım Fatimə. Can xanım, yordular səni. Vəsiyyət eləmişdi axı ona, Əl-Əl-Əs-Səlama, gecə dəfn elə. Bax, gecə qaranlıq, Həzrət Əli, az səhabəsi barmaq sayı, balalar. Gedirlər Həzrəti Zəhraya, qüsül verilməlidir, dəfn olunmalıdır. Gəldilər, çatdılar, Həzrəti Zəhraya qüsül verilməlidir. Allah, nə çətin anlardır, bilmirəm, belə anlar harda olub. Görün, vəziyyətə baxın, ata qüsül verir, ata qüsül verir, Həsənlə Hüseyn su daşıyır. Ya Rəbbəl aləmin. Can balalar, can. Bilmirəm, Həzrəti Zeynəb baxır Hüseynə, görür bala, qardaşı su daşıyır, ata qüsülü verir. Deyirlər İmam Hüseyn ağa, daha doğrusu Əl-Əleyhisselam elə ki başladı qüsülü verməyə. Əsma deyir, qüsülü verə-verə bir də gördüm, Əli qəşşələdi başladı ağlamağa. Əli nə oldu? Əbi fəqdi Zəhra təpki, Zəhranı itirdin ona görə. Dedi, öz yerində Əsma. Əlim deydi o sınıq ələ. Isınmış ələ deydi əlim. Ondan sonra bir təhər özünü saxladı. Belə nəql eləyirlər. Deyirlər dayandı. Üzünü tutdu balalarına. Dedi həlum mu? Ya Həsən, ya Hüseyn, ya Zeynəb, ya Ümmə Gülsüm, ya Fizzə. Həlum mu? Gəlin, anovuzla vidalaşın. Uşaqlar gəlir vidalaşmağa. Gəlirlər vidalaşmağa. Həsən atdı özünü ananın üstünə. Ağlayır. Ana getmə nə olar? İmam Hüseyn gətirdi, üzünü qoydu xanımın ayaqlarına. Hadisəyə bax, deyirlər başladı ağlamağa. Ağlaya-ağlaya İmam Hüseyn dedi, ana mənəmə Hüseyn, bir dənə gözlərini açarsan. Əl-Əleyhisselam deyir, vallah kəramət baş verdi. Vallah kəramət baş verdi. Kəramət bu oldu, deyirlər xanım Zəhra əllərin açdı. Balaların qucaqladı, sıxdı bağrına. Bir dənə nalə elədi, yəni balalarım daha getdim. Bir nalə elədi. Səsfi qoş xanım Zəhraya. Deyirlər aparır. Aparır əmirül müminin indi Zəhra xanımı dəfn eləməyə. Gəldi cənazə namazını qıldı. Qutardı. Qılandan sonra belə yazırlar məqdəldə. Summə səllə rükətəyin. İki rükətdə başqa namaz qıldı. Deyirlər görəsən bu iki rükəti niyə qıldı? Axı Quranda ayə var. Fəstəinu bis səbri və səla. Haçan çətinliyə düşdünüz? Gördünüz böyük bir müşküldə. Siz iki rükət namaz qılın. Vacibi namazlar öz yerində. Alimlər deyir, bilirsiniz niyə İmam Əl-Əleyhisselam o iki rükət namazı qıldı? Sanki Allaha üzünü tutdu, dedi, ya Rəbbəl aləmin, çox çətindir ya mənə, Zəhranı qəbirə qoyacam, mənə kömək elə. Çox çətindir mənə, Zəhranı qəbirə qoyacam. Ondan sonra deyir, rəfə yədəyhi ilə səma, əlini səmaya qaldırdı əmirül müminin. Fənada hazihi bintu nəbiyyikə Fatimə, ya Rəbbəl aləmin, bu Peyğəmbər qızı Fatimədir ya. Peyğəmbər qızı Fatimədir. Üzün tutdu Peyğəmbərin qəbrinə. Əs-səlamu aleyk ya Rəsuləllah. Peyğəmbər sənə salam olsun, qızıvın da salam olsun. Amma Peyğəmbər qəllə səbri, səbrim daha tükəndi. Əlinin səbri qutardı. Qəllə səbri. Ondan sonra neynədir? Özü düşdü Peyğəmbər əl-əl-əs-səlam qəbrə. Düşdü xanım Fatiməni gətirdi, qoydu qəbrə. Rubəndi açdı, deyir, kəfəni açdı. O göyərən üzü qoydu torpağa. O göyərmiş üzü qoydu torpağa, çıxdı qəbirdən. Orada da deyirlər, qəbirdə bir neçə dua elədi. Dedi, ilahi və Rəb, ya Rəsuləllah, əmanətimi qaytarmışam sənə. Amma sanki xəcalət çəkirdi. Elə bil başa düşürdü ki, Peyğəmbər deyir, Əli, axı əmanəti belə verməmişdim. Əli, mən sənə verəndə bunun üzü göyərməmişdi. Əli, bunun qolu sınmamışdı. Əli, Əli, bunun qabırğası sınmamışdı. Və
Ve bu dəfn qurtardı, bu da son sözlerim. Geldiler eve, geldiler eve. Fizze deyir Əmirül Müminin ki, Ali, uşaqlar yemeği yemir neçə gündür. Belki sən çağırasan süfrəyə, yemeği gəlib süfrəyə. Deyir Əmirül Müminin başını kaldırdı, baxdı Həsən, Hüseyin, Zeynəb, Ümmü Gülsüm, ay Peyğəmbərin əziz balaları. Gəlin, gəlin oturun süfrəyə. Deyir uşaqlar gəldi, atanın sözündən çıxmadı, yığışdılar süfrəyə. Deyil, uşaqlardan biri ana harda oturardısa elə hey ora baxırdı. Bilmirəm Hüseyin idi, Zeynəb idi, amma hey ora baxırdı. Ümmü Gülsüm ananın çadrasına baxırdı. Birdən-birə uşaqlar hamısı bir-birinə baxdı, başladılar ağlamağa. Əmirül Müminin deyir biz neynədi, dizinə qoydu başını, fəbəka, buka, ən aliyən. Başladı möhkəm ağlamağa, Allah kömək elə mənə. Mən hansını sakitləşdirim. Gedin kömək eləyin Əliyə, ay Əliyə aşıqları, gedin deyin ağa gəlmişik, qaldır başımı dizlərimin üstündən. Öpün ağanın əlindən, öpün ağanın üzündən. Zəhra, aşıqları görürsən ya Fatimə Zəhra. İmam zamanı da yeri var burada bir təvəssül eləyəsiz ha. Anasının mədisidir ya. Ağacan, ya sahibəl əsr və zaman. Ağa, bir dənə anava dinən ömrümüzün son anında, bizi qəbrə qoyanda, xahiş elə anondan, nə ola qəbrimizin başına gələ. Əla lə'nətullah ələl qəvmi zalimin.